Qacının Binəqədər rayonunda yol nəqliyyat hadisəsi zamanı bir nəfər ölüb. Bir Qaz Unikal Orqestrinadən xəbər verir ki, Azadlıq prospektində 32 yaşlı Müşərrəf Zeynalova yolun piyadalar üçün müəyyən edilmiş hissəsindən keçərkən onu Opel markalı mini avtomobili vurub. Yaralı aldığı xəsarətlərdən hadisə yerində dünyasını dəyib. Faktlara bağlı binəqədi rayon polis idarəsində araşdırma aparılır. Qeyd edildik ki, müşərrif Zeynalova Banu adı ilə müğənnilik edirmiş. Allah rəhmet eləsin.